Heç beləsini görməsiniz, əziz dostlar, bu sürgül qapılar ideal bir mətbəxə açılır. Qarşısında eyvanı var, daxilində bütün texniki avadanlıqlar mövcuddur. Burada dizaynerimiz mat yaşıl və ağ rəngin ahəngini bizə möhtəşəm şəkildə ötürür. Dalımında burada ideal bir qonaq otağı, oturma hissəsi, divan burada yerləşdirilib. Burada isə qarşısında TV stand, bu gördüyünüz dekor isə eyni zamanda gizli bir qapıdır. Bir mənzilin aurası onun giriş hissəsindən bəllidir, dostlar. Döşəmədə İspaniya istehsalı gözəl bir dekor qranik. Sağımda dolab, solumda isə işıqlı bir ayna. Mənzilin ümumi olan hamam otağı təmir keyfiyyəti də yüksək səviyyədədir. Bütün aksesuarlar hamısı Ecə markasından seçilir. Və son olaraq mənzilin ikinci yataq otağı. Bu mənzil bütün əşyalarla birlikdə, dəyərli dostlar, satışdadır. Maraqlanırsa bizimlə əlaqə saxlayın. Sağ olun, salamat qalın.